Bizdə küçə heyvanlarına olan münasibət, niyə həmin heyvanlardan qorxuruq, niyə həmin heyvanlar peyvəndlənmir, çox önəmli bir məsələdir. Hansı təhlükələri yaradır, hər birimiz xəbərdarıq, baxaq. Günümüzdə küçələrdə saysız-hesabsız it pişiyə rast gəlirik. Çoxumuz laqeydcəsinə gəlib onların yanından keçirik. Halbuki onların bizdən gözləntisi böyük bir şeylər də deyil, sadəcə biraz mərhəmət və qayğı. Elə çəkiliş apardığımız müddətcə də yemək vermək məqsədi ilə onlara yaxınlaşmağa çalışsaq da bu cəhdimiz baş tutmadı. İnsanlara qarşı qorxuları elə gözlərindən oxunurdu. Məsələn, bizdə bir it görəndə, yaxud da bir pişik görəndə təpiklə vururlar, ya onu öz əlinə kənar edirlər. Yəni, hər hansısa bir iti keçəndə, eləyəndə, yəni, insan qorxar ki, bir it dişləsə, yəni, insan özü quduz ola bilər. Əslində, bu qorxu səbəbsiz deyil. Sahibsiz heyvanların çox hissəsinin peyvəndlənib bir qalanmaması insanları onlardan uzaq gəzməyə vadar edir. Nəinki onları öldürmək və yaxud onları elə o sığınacaqlarda saxlamaq, peyvənd eləmək, vətəndaşlar da qorxmasın. Bu yaxınlarda bir kiçik var idi məhləmizə, oğlum onu evə gətirdi. Sonra məlum oldu ki, bunda xəstəlik var. Azərbaycanda sahibsiz heyvanların peyvəndlənməsi işi Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Xidmətlər Agentliyi tərəfindən aparılır. Amma proses bu canlıların çox az bir hissəsini əhatə edir. Sığınacaqların azlığı bütün sahibsiz heyvanların peyvəndlənib bir qalanmasını çətinləşdirir. Bakı şəhər ərazisində 1900 başa qədər sahibsiz it arasında peyvəndləmə işi aparılıb, eyni zamanda onu xüsusi nömrələrlə bir qalanmışdır və növbəti ildə əgər sığınacaqların sayı artacaqsa, yəni bu sahibsiz itlərin bir mərkəzdə toplanıb, onun peyvəndləmə işləri həyata keçirilməsi planlaşdırılır. Sahibsiz heyvanlar üçün yeni sığınacaqların yaradılmasına böyük ehtiyac var. Hazırda ölkəmizdə 5 belə mərkəz fəaliyyət göstərir. Onun üçü Bakı şəhərində, digər ikisi isə digər şəhərlərdə və rayonlarında yerləşir və orada da eyni zamanda yəni Aqrar Xidmətlər Agentliyinin baytar mütəxəssisləri müvafiq qaydada quduzluq xəstəliyinə qarşı profilaktik peyvəndləmə işləri həyata keçirirlər. Heyvanlara bəslənilən münasibət hələ uşaq ikən formalaşır. Amma valideynlərin çoxu uşaqlarını sahibsiz heyvanlardan uzaq tutmağa məcburdular. Səni dişləyər, səni qapar deyib heyvanlardan uzaqlaşdırmaq istəyirlər. Bir tərəfdən bu cür valideynlərə başa düşmək də olur ki, müdafiə mexanizmi olaraq övladlarını qoruyurlar. Digər tərəfdən isə onlar artıq bütün heyvanlara qorxu yaradırlar. Bu qorxu sonradan insanlarda heyvanlara qarşı aqressiya formalaşdırır. Halbuki biz heyvanlara qarşı sevgini artırmaqla özümüzdəki aqressiyanı azalda bilərik.